Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir. 31 oktyabr 2023-cü il saat 20:00-dır. Qəbələ xəbəri izləyirsiniz. Əvvəlcə anonslara nəzər salaq. Qəbələdə qədim tapıntılar aşkarlanıb. 2024-cü il fəsillərin Azərbaycana daxil olma vaxtları açıqlandı. Daxili İşlər Nazirliyi sürücülərə çağırış etdi. Bunu etsəniz 100 manat cərimə olacaqsınız. Azərbaycanda TikTok'un fəaliyyəti bərpa edildi. Qəbələnin sabiq leogeri kariyerasını bitirib. Qəbələdən səfər qələbəsi. Hava haqqında məlumat. İndi isə daha ətraflı. Qəbələnin Səlbir və Qalaadlı ərazilərində Profesor Qafar Cəbiyevin rəhbərliyi ilə aparılan tədqiqatlar zamanı qədim tapıntılar aşkar edilib. Görüntülər təqdim edirik. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun Qəbələ Arxeoloji Ekspedisiyası bu ildə qədim paytaxt şəhərinin Səlbir və Qala adlanan ərazilərində tədqiqatları davam etdirmişdi. Bir ay ərzində şəhərin Qala adlanan ərazisində əvvəlki illərdə tətbiqinə başlanmış olan 9-cu sahədə qazıntı işləri aparılmışdır. Professor Qafar Cəbiyevin rəhbərliyi ilə aparılan həmin tədqiqatlar zamanı şəhərin 7-ci və 14-cü əsrlərə aid yaşayış qatı öyrənilmişdir. Tədqiqi davam etdirilir. 150 kvadrat metre yaxın ərazinin ayrı-ayrı nöqtələrində mədəni təbəqə, yəni yaşayış qatı, 3,5 metr dərinliyinə dək öyrənilmişdir. Tədqiqatların terrasvarı planda davam etdirilməsi 7-ci və 14-cü əsrlərdə Qəbələdə şəhər həyatının ən müxtəlif sahələrinin inkişaf və tənəzzül dinamikasını əyani şəkildə öyrənmək baxımından çox əhəmiyyətli olmuşdu. Tədqiqatların gedişində orta əsr şəhər infrastrukturu üçün səciyyəvi olan çoxsaylı tikinti və memarlıq elementləri, yaşayış binaları, küçə və meydanların qalıqları aşkar olunaraq öyrənilmişdir. Axtarışlar nəticəsində şəhərin təsərrüfat həyatı və əhalinin məişətindən xəbər verən olduqca çoxsaylı dəyərli artefaktlar üzə çıxmışdır. 2024-cü ildə fəsillərin Azərbaycana daxil olma vaxtları açıqlanıb. Bu barədə Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin Astrofizika Kafedrası məlumat yayıb. Qeyd edilib ki, gələn il yaz fəsilinin Azərbaycana daxil olması martın 20-si Bakı vaxtı ilə saat 17:06-ya təsadüf edəcək. Bu zaman yaz gecə-gündüz bərabərliyi qeyd alınır. Günəş ekliptika üzrə hərəkət edərək ekvatoru kəsib cənub yarımkürəsindən şimal yarımkürəsinə keçir. Həmin andan şimal yarımkürəsində yaz fəsli, cənub yarımkürəsində isə payız fəsli başlayır. Yaz fəslinin uzunluğu 92 gün 17 saat 44 dəqiqə 31 saniyə olacaq. Yay fəsli, yəni yay günəş duruşu, Azərbaycanın iyunun 21 saat gecənin yarısı daxil olacaq. Bu zaman yerin fırlanma oxu günəş istiqaməti ilə kiçik bucaq əmələ gətirir və günəş həmin gün günorta vaxtı üfüqdən maksimum hündürlükdə olur. Həmin gün ən uzun gündüz və ən qısa gecə isə 8 saat 56 dəqiqə olur. Daxili İşlər Nazirliyi vətəndaşlara müraciət edib son günlər xüsusi təyinatlı nəqliyyat vasitələrinin əsasində təcili tibbi yardım maşınlarının ardınca sürərək su istifadə etmə halları ilə tez-tez qarşılaşırıq. Belə hallara yol verməmək üçün sürücülərə çağırış edən Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru polis mayoru Araz Əskərli açıqlamasında bildirib ki, vətəndaşlar bu növ nəqliyyat vasitələrinə qarşı məsuliyyətli olmalıdır. Keçid üstünlüyü hüququna malik olan nəqliyyat vasitələrinə yol verilməməsi və ya mütəşəkkil nəqliyyat dəstələrinə qoşularaq hərəkətə davam olunması İnzibati Xətalar Məcəlləsinin 331-ci maddəsinə uyğun olaraq 100 manat məbləğində cərimə və 3 cərimə balı nəzərdə tutulur. Bugündən Azərbaycanda TikTok sosial şəbəkəsinin fəaliyyəti bərpa edilib. Artıq izləyicilər TikTok sosial platformasına məhdudiyyətsiz şəkildə daxil ola bilərlər. Xatırladaq ki, TikTokun Azərbaycanda fəaliyyəti sentyabrın 19-da məhdudlaşdırılmışdı. Qeyd edək ki, həmin ərəfələrdə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Elektron Təhlükəsizlik Xidməti vətəndaşları sosial şəbəkələrdə paylaşım edərkən Azərbaycan Respublikası qanunvericiliyinin tələblərinə və sosial şəbəkə inzibatçılarının müəyyən etdiyi qayda və şərtlərə riayət etməyə çağırmışdı. İdman xəbərləri ilə davam edirik. Qəbələnin sabiq futbolçusu Ermin Zeç karyerasını bitirib, 35 yaşlı hücumçu futbol sahəsində fəaliyyətini davam etdirir. O, ilk peşəkar klubu İskaranın rəhbər vəzifədə çalışmaq təklifinə müsbət cavab verib. 2022-ci ilin yayından klubsuz qalan Zeçin 2-ci liqa təmsilçisinə təyinatlı açıqlandıqdan sonra futbolçu karyerasını bitirdiyini elan ediləcək. Qeyd edək ki, Ermin Zeç 2015-2016-cı il mövsümündə Qəbələdə çıxış edib.
Qəbələ 2 növbəti oyununu keçirib. Qırmızı qaralar 11-ci turda Sumqayıt 2 ilə qarşılaşıblar. Liderlər qrupunda qərarlaşan Famil Xəllovun yetirmələri maçın taleyini görüşün əvvəlində həll edib. Emil Süleymanovun erkən qolunun ardından Şahin Şəhniyarovla Sənan Ağlarov da rəqib qapısına yol tapıblar. Meydan sahipleri bu toplardan birinin əvəzini çıxsalar da komandamız üstünlüyü sona dək qoruyub. Beləliklə, 3-də 1 hesablı qələbə qazanan Qəbələ 2-11 maçdan sonra xal hesabını 26-ya çatdırıb. Qırmızı qaralar turnir cədvəlinin ikinci pilləsində qərarlaşıb. Hava haqqında məlumat üçün sözü həmkarım Nargilə Əsbənli ötürürəm. Axşamınız xeyir, hörmətli tamaşaçılar. İndi isə noyabr ayının ilk hava proqnozunu sizə təqdim edirik. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin bəzi ərazilərdə gecə və səhər duman olacaq. Mülayim cənub şərq küləyi əsəcək. Rayonlarda havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin bəzi yerlərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 10-15, gündüz 21-26 dərəcə isti. Dağlarda gecə 5-9, gündüz 10-17 dərəcə isti olacaq. Bu xoş havalarda hər birinizə xoş istirahətlər arzulayırıq. Hələlik. Əziz tamaşaçılar, Qəbələ xəbərinin saat 20:00 olan əsas xəbərlər buraxılışını sizə mən Ömər Məhəmmədov təqdim etdim. Qəbələ televiziyasını sosial şəbəkələrdən və YouTube kanalımızdan izləməyi unutmayın. Sağ olun.